Sabahınız xeyir olsun. Səhər mərkəzi başladı. Bilirəm, səbirsizliklə oturub bizi gözləyirdiniz. Bu sabahımız da belə başladı. Bugün ayın 20-sidir. Dekabrın 20-sidir. Sabahın xeyir olsun. Sabahın xeyir olsun. Sabahınız xeyir olsun, əziz tamaşaçılar. Bizim əhval ruh yerimiz çox yaxşıdır. Bilirsiniz ki, indi bilməyənlər üçün deyirik ki, biz həmişə verilişdən öncə söhbət edirik, danışırıq. Əhval ruh yerimiz onsuz da yaxşı, təbii ki, bir-birimizi görürük. Biraz da yaxşı edirik ki, bütün bu enerjimizi, bütün bu müsbətliyi, bütün bu gözəliyi sizə ötürə bilək. Bacardığımız qədər ötürürük. Bax, o sual mənə də maraqlandırır ki, nə qədər biz bacarırıq? Telefon zənglərindən bu bəllidir məncə, yox. Bizim redaktorumuz deyir ki, telefon zənləri veriliş boyu susmur. İstər qonaqlarımıza görə, istər verilişin ümumiyyətlə havasına görə təşəkkür edirsiniz. Biz sizə təşəkkür edirik ki, çox sağ olun ki, bizə baxıb və bəyənirsiniz. Çox sağ olun. Və... Sponsor. Sponsor haqqında da oxuyacaq. Yox, bir şey bayaq yadımdan çıxdı səndən soruşum. İndim, adətən işə gələndə hansıma nə qulaq asırsan, kimə qulaq asırsan? Adətən mənim öz playlistim var. Hansı ki, mənim əhval ruhiyyəmi gözəl edə biləcək. Hansı ki, o müğənnilərin ifası, səsi mənim əhval ruhiyyəmi düzəldir və köklüyür ki, yaxşı olsun, güləriz olun. Öz playlistini bilirəm. Mən təsadüfi seçirəm, bugün səhər işə gələndə Raufun Sən Bilirsən mahnısına qulaq asırdım, bilirsən. Yalandı səndən başqa. Çox yaxşı təsir edir o insana. Mən eşitməmişdim, Tural mənə göstərdi o mahnını, gözəl mahnını, gəli səndən oğuruyum onu. Qurbandı sənə. Yəqin ki, xatırlayırsınız, bir neçə həftə bundan öncə Çingiz Mustafayev bizim qonağımız idi və söz vermişdi ki, çox gözəl, möhtəşəm bir konsertim olacaq. Sözləri çox eşidirik, amma iş işə gələndə, yəni əmələ gələndə haradasa biraz bizə şübhə yaranır. Amma sözünü dedi və təsdiqlədi Elektra Evans Hall'da. Çox gözəl bir konsert başlatdı. Çingiz dünyası var idi orada. Biz də müxbirimizi yolladıq, çəkdi. İndi sizə təqdim edirik. Görməyənlər görsün. Amma Çingiz Mustafayevın konsertindən olan video keçməmişdən əvvəl mənim eksklusiv xəbərim var. Bəli. Buyur. Bilirsən ki, 27-si, 28-si, 29-si dekabr ayının Paytaxt Salatı Qamiti xananın konserti olacaq Heydər Əliyev sarayında. Bəli, bəli, bilir. Biletlər bitib. Ona görə də, bizə qalmayıb bilet. Ona görə də bir gündə artıq satış elan olunub, ayın 30-unun da biletləri artıq satışdadır. iTicket.az və ya şəhərin kassalarından əldə edə bilərsiniz. Tələsin, ola bilsin ki, 2-3 günə onlar da bitəcək. 27-si, 28-si, 29-u və artıq 30-u da Qamidi xananın Paytaxt Salatı Heydər Əliyev sarayında olacaq. Bu, öz yerində bu anonsu verdim sizə. İndi keçə görə Çingiz Mustafayevın hesabat konserti necə keçdi? Buyurun. Elektra Events Hall'da Çingiz Mustafayev'in hesabat konserti baş tuttu. Konsertdən əvvəl Çingiz media nümayəndələrinin suallarına tuş gəldi. Bir ayağı Bakıda, bir ayağı xaricdə olan Mustafayev yenə səyahət həyəcanı yaşayır. Gəlib gedirəm tez-tez, ölkədə həmişə olmuram. Ola bilsin ki, yeni ildən sonra yenə arasa getdim. Bilmirəm, hər yer. Hindistan ola bilər, Asiya ölkələr ola bilər, bilmirəm. Ona görə istədim getmədən öncə bir dəfə də belə bir görüş keçirim və bu 15 il ərzində bəstələdiyim mahnıları ifa edim, bölüşüm sevənlərimlə. Valla hesabat heç mənim üçün hesabat anlayışı yoxdur, çünki bu mənim daha çox belə deyək, dostlarımın ideyası ki, belə bir ad qoydular hesabat. Mən sadəcə olaraq bir gün öz musiqimi bölüşəcəm. Sadə bir konsertdir. Yaranı saran, başına dönən yoxdur mu can can? Nazını çəkib, qadanı alan yoxdur mu can can? Son bir ilə yaxındır ki, Sound Healing-də bir musiqi tərzi var, müalicəvə musiqi deyilər ona. Belə bir məqsədim var ki, səslə, musiqi ilə insanların ruhunu sağaltmağı arzulayıram. Faydalı musiqi ilə məşğul olmaq istəyirəm. Çünki musiqi var ki, ruhu körlüyür, insanda çox sarsıdıcı hisslər yaradır, insanı özündən uzaqlaşdırır, elə də musiqi var ki, insanı özünə yaxınlaşdırır. Mən əlbəttə insanı özünə yaxınlaşdıran musiqiləri bəstələyib ifa etmək arzusundayım. Kəs onu gitarada ispan tərzli mahnıların ifaçısı kimi tanıyıb sevdi. Görəsən Çingiz ona uğur gətirən tərzinə nə zaman geri dönəcək? Yəqin ki, yavaş-yavaş o tərzdən uzaqlaşacağım. Zaten ispandan çoxdan uzaqlaşmışam, artıq son 3 ildir. Mən bu 15 il ərzində birlik görmədim bu
sferada, incəsənətdə. Halbuki incəsənət gözəldir, incəsənət romantikadır, incəsənət təmizlikdir, saflıqdır, amma mən bunu görmədim. Ona görə hər kəs təbii ki çalışır ki, hər kəs bir sözünü öz canına əlləşir. Çingizlə sağollaşıb onu səhnəyə yola salırıq. Axı Çingizi sevənlər onu intizarla gözləyir. Çingiz Mustafayev də ad sanına layiq bir konsertlə sevənlərinə möhtəşəm bir gecə yaşatdı. Yaranı saran başına dönən yoxdur mu can can? Nazını çəkib qadanı alan yoxdur mu can can? Əlini tutub gözünə baxan yoxdur mu can can? Səni görüblər. Təbrik edirik səni Çingiz. Vaxt var idi ki, səhnəyə yeni-yeni addımlayırdın. Bəli. Və artıq vaxt o zamana gəlib çatıb ki, sən hesabat konsertini verirsən. Nə gözəl. Amma dedi ki, eşitində deyir ki, gedəcəm. Amma mütləq dönəcəm. Karlsın. Mən mütləq dönəcəm. Gəl Çingiz, uğurlarım bol olsun. Bizdə də musiqi səslənməlidir. Ona görə biz sözü vermək istəyirik İnci qrupuna. Uşaqlar, buyurun. Nuran silahı ilə hazır dayanım. Buyur.
Teşekkür ederim. Çok sağ olun. Nuran, sen de sözün yaxşı mənasında. O sözü biraz pis mənaya da yazılar. Ama yaxşı mənanın artistliği var. Artistliği. Aktörlük. Aktörlük o çok yaxşıdır. Neye göre deyirəm? Mən elə yaxşı da mənada deyirəm. Sadəcə olaraq belə... Özünü önə verə bilirsən, özünü belə təqdim edə bilirsən, seçilməyi xoşlayırsan. Orada sənin belə də məqamların var ki, özünü yəni PR şəklində göstərə bilirsən. Afərin. Gör götür dünyasını. Artist sözü yaxşı məndədir. Yəni aktor bu olmalıdır. Hər bir sənətçi də bu olmalıdır. Belə dadı duzunda da yerində olaraq. Amma sən afərin. Mən sərdən sən belə baxıram, müşahidə edirəm ki. Azarkeşlik eləyirdim sənə. Yəni sən bunu bacarırsan. Afərin. Çox sağ olun, var olun. Amma mən özümdən asılıyorum. Mən ümumiyyətlə ifa eləyəndə unuduram hər şeyi. Ancaq beyin köklənir skripkaya. Hələ də dıngıldadan da. Təşəkkür edirəm ki, belə şeylərə diqqət edirsiniz. Yo, afərin. Çox sağ olun. Sən hələ bilmirsən biz nələri görürük səsimizi çıxarırıq. Çox sağ olun. Çox sağ olsun. İnci qrupu təşəkkür edirik. Amma bizim bugünkü öz fəaliyyətimiz tək İnci qrupunun və bizim burada çıxışlarla kifayətlənməyəcək. Bizim burada peşəkarlarımız da var ki, onları böyük məmuliyyətlə dəvət eləmək istəyirik. Və ilk olaraq bizim bugünkü qonağımız Respublikamızın əməkdar artisti Zakir Müəllim Əliyevi dəvət eləmək istəyirik. Sabahınız xeyr olsun Zakir Müəllim. Sabahınız xeyr olsun. Xoş gəlmişsiniz. Buyurun. Yeter, yuvanmayın.
görsün, bilsiniz. Göstərin ki siz kimsiniz, dünya türkləri, birləşin. Sədasında tarım, sazın, yeni tarixi siz yazın. Düşmənlərə, düşmənlərə məzar qazın. Dünya türkləri, birləşin. Sabahınız xeyir olsun Zakir müəllim. Sabahınız xeyir olsun. Salamlayıram sizi, bütün yaradıcı heyəti, gözəl ansamblımızı, bizi izləyən televiziya tamaşaçıları, dünyada yaşayan soydaşlarımız. Sabahınız xeyir olsun, gününüz uğurlu olsun. İnanıram ki, nəsə insanlara gözəl əhval ruhiyə ötürə biləcəyik inşallah. İnşallah, inşallah. Əlimizdən gələn eləcək, elə o əhval ruhiyəni siz bu çağırış mahnı ilə da ötürdünüz. Təzə mahnıdır deyəsən. Bu mahnı, biz bunu 44 günlük müharibə dövründə yazmışıq, ərsiyyatı deyil. Ondan sonra belə efirlərdə oxumuşam, amma sizin efirdə ilk dəfə deyil. Siz bunu ifa edəndə, biz Turalla müzakirə edirik, belə danışırdıq da, fikirlərimizi bölüşürdük ki, biz sizə hansı mahnıya bənzətdik, belə bənzətmədik, bu havası oydu. Rəşid Beybutovun Tələsin, insanlar tələsin, o bu havada, o cür belə yəni mahnı. Orada da bir çağırış var idi, burada da bir çağırış var idi, birləşin. Və mahnının bəstəkarı və söz yazarı bizim gözəl bəstəkarımız, şairimiz. Hüseyin Sözlüyə aiddir. Mən Hüseyin müəllimi efir vasitəsilə salamlayıram. Aranjman bizim əziz qardaşımız Mahir İbrahimov aiddir. Mahir müəllimi də ürəkdən salamlayıram. Sağ olsunlar ki, belə bir mahnı ərsiyə gətiriblər. Təşəkkür edirik. Çox sağ olun. Bəli, gözəl bir mahnıydı. Və bizim növbəti bir qonağımız var ki, bəlkə məmuriyyətlə dəvət eləmək istəyirik. Onu da salamlayaq. Hal-hazırın, hal-hazırda Respublikamızın əməkdar artistidir. Gələcəyin xalq artisti olan. Mütləq. Biz sizə söz verdik ki, yəni bu mütləq olacaq, inşallah. Bizim sevimlimiz Yusif əmimiz buradadır. Yusif Mustafayev, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Thank you.
öz nefesiyle. Erisin buzlar çay soyuk üzleri. Boyansın bu dünyamız körpe sesiyle. Sağsın yaraları sölün düzleri. Yer yüzü koy isinsin öz nefesiyle. Erisin buzlar çay soyuk üzleri. Boyansın bu dünyamız körpe sesiyle. Teşekkürler. İlgisin Melum. Hoş geldiniz. Sağ olun. Var olasınız. Allah razı olsun. Herkes selamlayan bütün halkımızı, milletimizi, galip Azerbaycanımızı, devletimizi ve bütün Türk dünyasına dilerim inşallah karşıdan gelen bu yeniliğimiz mübarek olsun. Hele dünya Azerbaycanlarının hemreli günü. Dünya Azerbaycanlarının 31'indeki inşallah o hemreli günü olacak. Bu bize Zakir Bey'in güzel bir mani yoktu. Ey Türk dünyası birleşin. Görsen maniye bak. Çok lezzet verdi beni Zakir. Senin o mahnun Allah var eləsin. Ve ben de bu mahnı çoxdum ki yer küləsi. Deyir, nədir bu təlatümlər, nədir bu müharibələr? Ay yer küləsi. Ya bu insanlara yiyə dur. Biraz o qan içmiş insanlar biraz azalsın, xalq cəmat yaşasınlar. Sülh əminamanlıq içində yaşayar. Bəli, icazə verin bu mahnının sözləri bizim gözəl ziyalımızdır, şairə xanımımızdır, Astarayda Təbrizə Pünhan, gözəl bir nüfuza malik xanımdır. Onu da buradan salamlayıram. Çünkü məktəb direktörü, müəllimədir, yaxşı insandır, yaxşı ziyalıdır və Abuş Surxayovun musiqisinə bəstələnmiş bu mahnıdır. Onlara da buradan salam deyirəm, sağ olun. Müəlliflərimizə təşəkkürümüz bildirir, çox sağ olun. Siz dediniz ki, Zakir müəllim, Yusuf müəllim, ikiniz də dediniz ki, dünən verilişinizə baxırdıq, necə maraqlı keçdi, nə gözəl maraqlı veriliş idi. Bəli, sizin kimi də baxanlara indi hal-hazırda, sizi sevənlərə, sizi bəyənənlərə, sizə sualı olanlara demək istəyirik ki, bizim telefon nömrələrimiz var ki, 404-3110. Bu nömrələrə zəng edin, qonaqlarımıza suallarınızı verin. 404-3110 bizim qonaqlarımız Zakir müəllim və Yusuf müəllimdir. Tələbələriniz var, var. Bəli, var. Çoxdur. Allah şükür. Maşallah. Mən 24 illik pedagoji fəaliyyətim var. 4 illik müəlliməm. Yəni, əvvəl balaca uşaqlarla çalışırdıq. Yəni, mən Sumqayıtdə 3 saylı musiqi məktəbindən başlamışam. Ondan sonra Bülbül adına məktəbdə dərs demişəm uşaqlara, özüm oxuduğum Bülbül adına, orta ixtisas musiqi məktəbində. Sonra İncəsənət gimnaziyasında işləmişəm. İndi amma hal-hazırda artıq 10 ildən, 13 ildir ki, 14-cü ildir ki, Azərbaycan Dövlət Mədəniyyət İncəsənət Universitetində, Muğam Kafedrasında dərs deyirəm. Dosentəm, yaxşı tələbələrim var. Bizim bu keçirilən muğam müsabiqələrində mənim də tələbələrim iştirak edib. Hətta yer qazanan tələbələrim də var. Yəni, keçən 6-cı muğam müsabiqəsində Rəvan Qaçayı mənim tələbəmdə 3-cü oldu. Bu, axırıncı muğam müsabiqəsində Aynur xanım, Həsən xanımla mənim tələbəmdə 2-ci yer qazandı. Belə, yəni çalışırıq, yəni istəyirik ki,
yaxşı gənclərimiz yetişsin, o uşaqlara əlimizdən gələni, yəni bildiyimizi də, yəni öyrəndiyimizi istəyirik onlara ötürək. Qoy bizim səhnəmizdə həmişə yaxşı ifaçılar olsun. Qoy bizim xalqımızın mənəvi zövqü yaxşı insanlar, necə deyim, xalqımıza xidmət eləsinlər ki, o zövq körlanmasın. Yəni düzdür, hayandan olsa o istedadı olmayanlar səhniyə ayaq açırlar, hətta hegemonluq da eləyirlər, yəni ki, əfsuslar olsun. Amma yaxşı şey az olur da, ümumiyyətlə, yaxşı az. Biz də çalışmalıyıq ki, sizin kimi səhətkarlar çalışmalıdırlar ki, əlbəttə ki, belə öyrətmək kimi olmasın, estağfurullah, sadəcə olaraq o pislərə icazə verməyə də yer olmasın onlara. Elə gözəl musiqini ifa eləyənlər daha çox olsun ki, yəni digərlərinə yer olmasın. Yusuf mənim, baxın, Zakir müəllim deyir ki, zövqü körlüyürlər. Kim körlüyür zövqü? Ən yaxşı cavab buydu deyəsə. Söhbət tələbələrdən düşdüsə, yəni Tura bu sualı boşu-boşuna vermədi Zakir müəllimə. Təbii ki, bilirik ki, Zakir müəllim doğrudan da çox istedadlı sənətkarımızdır. Bir çox tələbələri var, bir çox yetirmələri var. Özü də qeyd elədi ki, Muğam müsabiqəsində laureatları var. Bizim də tələbələrimiz var, bizim də evlatlarımız var. Bugün verilişimizə qonaq gəliblər ki, onların səsinə hər kəs valeh olub. Biz də fikirləşdik, elə bizim tamaşaçılarımız da onlarla yaxından tanış olsunlar. Tural, buyur, təqdim elə. Deməli, söhbət nədən gedir? Bu yaxınlarda Türkiyənin məşhur musiqi şunası var, Emre Yücələn, öz səhifəsində, sosial şəbəkədə bizim azərbaycanlı balalarımızın ifasını paylaşmışdı və onu analiz eləyirdi. Və orada onun o reaksiyası hamımızı təəccübləndirdi və onun Emre Yücələnin həddindən artıq çox follower nədir Azərbaycanlı? İzləyicisi var. Və o izləyicilərlə bizim azərbaycanlı balalarımızı nümayiş etdirdi, göstərdi və biz həmən o uşaqları və onların müəllimlərini bura dəvət eləmişik. Böyük məmuniyyətlə Habil Məmmədov musiqi müəllimi və onun tələbələri Kərimova Fatimə, Xəlilova İlahə, Feyzi Süphan və Mustafa Zadə Zahir. Xoş gəldiniz. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Mən qonaqlarımıza mikrofonlarımızı təqdim etmək istəyirəm. Salam, mən də sizin sabahınız xeyir olsun deyirəm. İzləyicilərin sabahı xeyir olsun. Çox sağ olun bizi bu balaları dəvət elədiyiniz üçün efirinizə. Və burada gözəl bizim sənətkarlarımız var. Yusuf müəllim, Zakir müəllim. Əlbəttə, bugünkü üçün bu uşaqlarım, bu şagirdlərim belə sənətkarların qarşısında oxumağa, deməli, oxumağı gözəl bir işdir. Əlbəttə ki, sözsüz ki, təqdirə layiqdir. Və indi istəyərdim ki, həmən o bayaq danışdığım videonu gəlin bir yerdə izləyək. Zəhmət olmasa redaktorlarımız göstərək onu. Of ya. Rə. Ya ne yapıyorsunuz? Dilberim Allah. Dilberim. Bu da hemen o Emre'nin bizim bu evlatlarımıza, balalarımıza olan reaksiyası, sevgisi və təcrübü. Amma biz, yəqin ki, biz çox öyrəşmişik ki, bizim belə istedadlı uşaqlarımız var. Onlar üçün biraz fərqli bir səsdir. Not nə qədər onun bəndi? Biz çox istedadlı xalqı, xəqiqətən Allah-u Teala bizi o cür yaradıb. Yəni, inanın ki, bizim həmşə, bizim dövrümüzdən də əvvəl istedadlı uşaqları, biz də, mən də o, istedadlı uşaqların içərisindən seçilib Bülbül adına məktəbə daxil olan uşaqlardanam və hürmətli professorumuz Arif müəllimi ürəkdən salamlayıram efir vasitəsilə. Mən müəllim olub Arif müəllim və bizdə o dövrdə Şövkət Ələkbərova, İslam Rızaev, Allah ruhlarına şad eləsin, dəstəyiblər. O mühütdə yəni böyüdük, amma indi yeni nəsil əlbəttə gəlir. Biz o qədər istedadlı xalqıq ki, nə qədər də, necə deyərlər, o sıxışdırsan da yenə də istedadlı insanlar ortalığa çıxır. Mən inanıram, mən bu uşaqlara Habil müəllim sağ olsun ki, bu uşaqları dəstəkləyir, onlara öz bildiyinə öyrədir yaxşı-yaxşı və çox da yaxşı uşaqlardır. Bunlara dəfələrlə qulaq açmışam,
çok güzel seslerdi. Şükür olsun Allah'a ki bizim belə istedatlı gənclərimiz var. Maşallah olsun, maşallah. Həmişə də olacaq. Olacaq. Biz indi onlarla tanış olaq. Tanış olaq. Daha sonra sizin ifanızı dinləyəcəyik. Mən Xəlilova İlahə. Aha. 14 yaşım var. Aha. Neçə ildir musiqi ilə məşğulsan? 4 ildir. 4 ildir. Afərin. Sən? Mən Feyzə Supan. 4 ildir musiqi ilə məşğul oldum. Neçə yaşın var ki? 13. 13, hə. 9 yaşında. Buradan bizi izleyen bütün tamaşaçılarımızı salamlayırım. Əcəb eləyirsən, buyur sən. Mən Mustafa Zadə Zamiq, 12 yaşım var, 5 ildir musiqi ilə məşğul. Aferin, və sən? Sabahınız xeyir, dəvətinizə görə çox sağ olun. Mən Kərmova Fatıma, 5 ildir musiqi ilə məşğul. 5 ildir. Neçə yaşın var dedin? 14. 14 yaşı, maşallah. Kiçik yaşlarından, siz müəllimisiniz də deməli. Deməli, kiçik yaşlarından artıq bu uşaqlar sizinlə məşğul olurlar və Emrənin də ki diqqətini, Emrə ümumiyyətlə Azərbaycan musiqisinə olan sevgisini dəfələrlə sübut eləyib, nümayiş etdirib. Mən hətta xatırlarım, Sevda Ləhbərzadənin səsinə heyran olmuşdu. Ağlayırdı deyəsən, səhv eləmirəm. Bəli, dedi ki, yəni bu mistik bir səsdir, bu nə səsdir, bu nə... Yəni o Sevda Ləhbərzadənin səsinə heyran olan bir kəs, musiqi şunas, yəni haqqı da var bunu demək. Yəni, kiçik yaşlı övladlarımıza da öz münasibətini bildirdi və fikrini söylədi. Bu əslində, mən deyərdim, müəllimin uğurudur. Sizə təşəkkürümüzü bildiririk ki, bu cür evladlarımızı, maşallah olsun ki, dərs verirsiniz musiqiyə, Azərbaycan muğamımıza, musiqisinə olan sevgini bu cür gözəl artırırsınız. Çox sağ olun. Məhəllə, gəl ki, elə bu yerdə bizim balalarımızdan gözəl bir ifa gəlsin ki, yəni uzun uzad danışmayaq, elə sübut deyilik, hə? Beləliklə, Habil Məmmədov və onun tələbələri Kərimova Fatimə, Xəlilova İlahə, Feyzi Süphan və Mustafa Zadə Zamiq bugün səhər mərkəzinin qonaqlarıdırlar. Buyurun, biz sizi dinləyirik.
əsmər yarın dinlə. Ay, teşekkür ederim. Çok sağ olun. Uğurlarınız bol olsun. Sesiniz her zaman ucalardan gelsin. Allah sizi sağlasın. Səhər-səhər oxumaq çox çətindir. Görürsüz. Səhər-səhər oxumaq üçün gərək heç olmasa, məsələn 10-da oxuyacaqsansa, gərək 6-da, 7-də heç olmasa oyanasın. Görün bizim bu evlatlarımız bu yaşlarda səhər-səhər belə oxuyurlarsa. Həm də çox zil götürmüşsünüz. Maşallah olsun. Habil Məmmədov və onun tələbələri Kərimova Fatimə Xəlilova İlahə, Feyzi Sübhan və Mustafazadə Zamiq. Təşəkkür edirik dostlar. Çox sağ olun. Çox sağ olun ki gəldiniz. Var olun. Qısa reklam fasiləsi var, daha sonra davam edəcəyik biz. Söz olar.
Ayrılış gecesi o ilk andımız. Bir görüş gecesi o ilk andımız. Söyle harda kaldı ayızı dönmüş. Niye eşkimizi kızıl gönçesi. Niye eşkimizin kızıl gönçesi. Açmadan saraldı ayızı şöhreti kalbinde yurt saldı ayızı dönmüş. Yine payız geldi. Siz ifa ediyorsunuz. Böyle eziyetini çekirsiniz, nazını çekirsiniz. Böyle üfleye üfleye okuyorsunuz. Maşallah olsun. Teşekkür ederim. Çok sağ olun. Eziyet çekmesin. Özün yanmasın. Yandıra bilmersin. Yandıra. Maşallah ifa ediyorsunuz. Teşekkür ederim. Yavaş yavaş yandı. Allah elemesin. Allah salamak versin. Teşekkür ederim. Çok sağ olun.
təşəkkürüm bildirirəm. Çox sağ olun, çox sağ olun. Və bizim nömrələrimizi xatırlatmaq istəyirik. 404-31-10 qonaqlarımıza sualınız varsa, zəng edin, ünvanlandırın. Və siz komedikanaya baxırsınız ümumiyyətlə, bəyənirsiniz. Bəyənmirəm. Siz inanırsınız, biz hər dəfə işə gələndə olur ki, komedikananın... Bəli, əlbəttə ki, yəni nümayiş etdirdikləri o günlər olur, səhnələr olur ki, burada bilirsiniz nə baş verir. Yəni, mənim telefonum susmur. Mən elə üzümü, ürəyimi, elə ürəyimi də, üzümü də sizə tutub demək istəyirəm ki, məndən bilet istəyənlər, ümumiyyətlə bilet yoxdur, o dəvətnamə iləndir. Məndən bilet istəyənlər, yəni bura gəlib baxmaq istəyənlər. Baxın, fürsət yaranıb, bir gündə artırıldı. 26-sı... 26-27-28. Artıq bitib. Yoxdur. Amma sizi nəzərə alaraq... 27-28-29. 27-28-29. Bitib biletlər yoxdur. Bir gün məsələ sizin üçün artırılıb, əziz tamaşaçılar gedib görmək istəyənlər. Tələsin, məhdud sayda olacaq. Ona görə biz özümüz də almamışıq. Biz elə buradan çıxıb gedəcək alacaq. İndi artıq dekabrın 30-unda da Komedi Xananın Paytaxt Salatı konserti Heydər Əliyev Sarayında olacaq. iTicket.az saytından sifariş edə bilərsiniz biletləri və ya şəhərin bütün kassalarından. Tələsin, vaxtınız 404-31-10 nömrəsinə bizə Bağman müəllim zəng eləyib. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Necəsiniz Bağman müəllim? Sağ ol, Ağla xanım. Tural bəy sizi can sağlığı arzulayıram. Çox sağ olun. Allah sizi var eləsin. Allah bizim televiziyanı, radiyonu bizim əlimizdən heç vaxt almasın. Amin. Bizim orada iki əziz qardaşlarımız əyləşib. Biri Yusuf müəllim, əmim. Biri Zakir qardaşım, onun hər ikisinin bayrıma basıb öpürəm. Sağ olun, Allah razı olsun. Onların qardaşını alın. Sağ ol. Allah Murad müəllimə can sağlığı versin. Nə yaxşı Xəzər TV-yə, bütün televiziyalar var. Çox sağ olun. Var olasın. Bu səs mənə çox şirin gəldi. İcazə versin, mən açıqlayıram kimdir. Buyurun. Aa, tanıyırsınız. O bizim dostumuzdur. O Füzurlu balasıdır, Kərimbəli kəndəli, Bağbandır. Özə gözəl səsə malik bir xanəndədir. Gözəl şirin bir səs var. Bağban Kərimbəli. Salam olsun, Bağban müəllim. Çox mərifətli bir insan. Sağ ol, Zakir müəllim. Sağ ol, Zakir. Bağban. Bağban, var ol, mənim dostum. Elə bilə Füzurlu rayonunda mənim elə bir dostum, qardaşım var da. Çox etibar insan. Yusuf müəllim. Zakir qardaş. Tural bəy, Aba xanım, mən sizi səmimiyyətimlə deyirəm, dəvət edirəm bizim kəndimizə. Buyurun, gəlin, qonağımız olun. Böyük məmuniyyətlə. Baş üstə. Çox sağ olun. Çox sağ olun, var olasın. Gözləyirəm yolunuzu. Təşəkkür edirik, inşallah. Çox sağ olun, təşəkkür edirik. 404-31-10-dur bizim telefon nömrəmiz. Zəng eləyib, ya bizi qonaq çağıra bilərsiniz, ya da ki, sualınız varsa bizim qonaqlarımıza suallarınızı da verə bilərsiniz. Böyük məmuniyyətlə. Tural, dünən gecə bu xəbəri eşitdim. Sizə də deyim, yəqin ki, bilmirsiniz. Bizim sevdə Yahya'yı var. Ana olub, təbrik edirik. Yəni, bunu biz gözləyirdik. Elə ana olmaq üzərə idi ki, qonağımız oldu, gəldi. Dedi ki, mütləq və mütləq, yəni ana olandan sonra gəlib sizin qonağınız olacaq. Təbrik edirik sevdə səni. Qızın digəyə gəldi. Zakir bəy, sizi də təbrik edirik. Allah saxlasın. Gözünüz aydın olsun. Gözünüz aydın olsun. Atalarını alıb böyüsün. Maşallah. Uşaqlardan söz düşmüşkən, Zakir müəllim, sizin qızınız oxudu, təhsilini aldı və indi Almaniyada yaşayır. Bəli, indi də təhsil alır, indi də oxuyur. Təhsil alır. Magistrada oxuyur. Davam edir, təhsilini davam edir orada. Amma, yəni, ailəlidir. Ailə qurdu həmin. Ailəlidir. Xoşbaxt olsun, xoşbaxt olsun. Amin, amin Allah. Salamlayıram buradan, mənə baxırlar. Baxırlar bizə, Almaniyadan. Bilmirəm, baxırlar. Orada indi, bizdə saat 10 olanda orada saat 7 olur, səhər tezdir. Bilmirəm, vaxtları varsa, baxırlarsa. Elə Eldar qardaşım buradan salamlayıram. Eldar Qələndarov da, o da yaxşı müğənni olub, əvvəl oxuyub gənclikdə. Yəni, necə deyim? Xobbi kimi olub da onda, sonra artıq 20 ildən artıq da orada yaşayırlar. Mən salamlayıram ailəsin, qardaşların. Biz də salamlayırıq bizə, kim baxırsa hər kəsi salamlayırıq. Bütün balaları xoşbəxt eləsin. Amin, amin. Bilirsiniz, Zakir mənim, burada çox incə bir məqam var ki, nəyə görə mən dedim ki, təhsilini davam etdirdi, ondan sonra ailə həyatı qurdu. Yəni,
biz çalıştığımız kadar istedik ki tamaşaçılarımıza çatdıraq bu məlumatı ki, imkan verin övladlarınız oxusunlar, təhsil alsınlar, ondan sonra özleri karar versinler ki, ailəni indi qurum yoxsa 5 ildən sonra. Yəni biz hamımız, bütün Xəzər televiziyası olarak, bütün Xəzər media mərkəzi olarak erkən nikahlara yox deyirik və sizi də çağırırıq ki, erkən nikahlara yox deyin. Bütün atalar, analar, üzr istəyirəm Turalla danışırsınız. Yəni o əsasən də oğlu evləndirənlər biraz o gecikməyi çox da narahat olmurlar. Amma kız uşağını biraz narahat olurlar. Amma doğrudan da əsas vacib təhsildir. Mütləqdir. Çünki təhsil ən böyük var dövlətdir. Yəni evlada yaxşı təhsil verirsənsə, elə böyük sərvət sahibisən. Sərvəti elə onun təhsilidir, əlbəttə ki. Bəli, bəli. Yəni necə deyim? Qoy uşaqlar əlbəttə təhsil alsınlar. O bir ailə qurmağa insan hazır olmalıdır. O yükü çəkməyə, o ailəyə sahiblənməyə, yəni ona hazır olmalıdır ki, sonra ailə qursun. Əlbəttə, əlbəttə. Telefon xəttində bizim tamaşaçımız var. Yusif müəllimə sözü var Gülgəz xanımın. Buyurun. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun Gülgəz xanım. Hər birinizi salamlayıram. Afaq xanım, Tural bəy. Salam. Zakir müəllimi, Yusif qardaşımı, Zanım müəllim, Yusif qardaşım. Sənə bazı qurban. Sağ ol, bazı. Efirlerde çok az görürsünüz. Siz de Zakir müəllim de istəyirik sizi. Her gün görmək istəyirik efirlerde sizi. Çok sağ ol. Var olun, sizə sağ ol. Bazı sənə qurban. Bir dənə ana muğamı istəyirdim səndən bu səhər sərdin. Ana muğamı. Bak senin kadroyalım. Səhər səhər ana muğamı. Ben efirle olmak o kadar ana muğamı okuyordum. Ahir mədələr ki, sən ona da çox oxuma ana muğamı. Başka bir muğamı. Onun için deyirsən səhsiyim. Allah bize gelirəm. Evimizdə oturan bir sən çay içəri. Harada yaşıyoruz? Bacı haradan çəkiliyib ki? Ben Gülcəhri danışanım. Svetan maması. Kimin? Əlinin nənəsidir. Əlinin nənəsi Svetanın maması. Sağ ol. Çox sağ olun Gülgəz xanım. Çox sağ olun. Ana muğamı. Belki onu dəyişək yaxşı. Evlərində gedib oxuyarsınız ama... Evlərində gedib oxuyarsınız. Ancaq qoy bir başqa mahnı. Yaxşı, nə istəyirsiniz oxuyun? İndi nə oxumaq istəyirəm? Ürəyiniz nə istəyir? Bir mahnı tapmışam, gətirmişəm, bir yerdən tapıb bizə deyib çalmışam. Yəni öz mahnım deyil. Adı nədir? Öz həyatımdan, kəndimizdən. Deyil, çoxdan bəri səndən ayrı qalmışam. Elə darmışam, aç kəndim sənsiz. Səndən ayrı saralmışam, solmuşam. Elə darmışam, aç kəndim sənsiz. Düzdür, kəndimiz özümüzdədir, şurayla Azərbaycan hamısı yerindədir. Amma uşaqlığımı yadıma gətirmək üçün. Deyir, Zakir, o da bir söz deyir. Evdə dedilər ki, bunu demadır, deyəcəm. Hə, anamız bişirərdi əvvəl yaşı. Bilirsiniz, əvvəl yaşlarında. Dörd yanına düzərdi lavaşı. Ləzzət ilə yiyərdi umaz aşı. Umaz aşı bilirsiniz, əvvəl. Əlbəttə bilirik. Bax, onu oxuyuram. Onunla mən əvvələ də oxuyan çövrəlirim. Biraz mən çövrə insanam. O rəhmətli atam, anam, o kəndimiz, o uşaqlığım yadıma gəlir. İcazə verin. Buyurun, əlbəttə. Amma xahiş edirəm, ağlamayın. Ay, yox, xahiş edirəm, ağlamayın. Gəlin, buyurun.
Ay, çok teşekkür ederim. Sağ olun. Sağ olun. Sağ olun. Allah sizi saxlasın. Çok sağ olun. Allah sizi var. Adamlar ləzzət edirlər. Bəli, bəli, bəli. Çok güzel de ifa elədiniz. Bilirsiniz, telefonlar dayanmır. Bəli. Ve herkes sizden, bakın redaktorumuz söylüyor kulağımıza ki, siz bu ana mahnısını necə oxumusunuzsa, Allah herkes istəyir o. Allah olan Əşrəf qardaşımı rəhmət eləsin. Allah rəhmət eləsin. Bəli, biz elə həmişə həyatda bundan biri olmuşdu. Bəlkə də yeri deyil, amma icazə verin deyim. Buyurun. Elə bağlanandan sonra da Zahir sözün dizi o cüt göyərsin oru. Görürsən biri tələf olur, o birisi qarı tək olur. Ondan sonra mən elə həyatda tək də qalmışam sözün dizi. Çünki dostsuz qalmışam. Şu bağlarım da var, kardeşlerim de var. Böyle hamı dostlarım var ha. Ama bu bağlanan her arada görürsen tuvalet gibi. Yusuf sen zannın ya bağlanan o ana mahnısı yok. Ya öz ana mahnı yok. Şimdi məsləhət isə ikicə kəlmə. Bəli. Oxuyayım da deyelim bağlanan kardeşim mahnısı yok. Telefonlar susmur istəyirlər. İcazə verirsiniz. Elbette. Elbette ki icazə sizin olacak. Oradan azar azar bir tane doğu verin mənə. Baş telefon var. Nəğmələri köhnəlməyi bitməyir. Nəğmələri köhnəlməyi bitməyir. Yağış kimi, külək kimi ötməyir. Neçə ildi qulağımla belə yetməyir. Neçə ildi qulağımla yetməyir. Laylasına qurban olum anamın. Zəhmətiyle yollar aşıb dar kəsib. Zəhmətiyle yollar aşıb dar kəsib. On dənə evladı min əzabla böyüdür. Atam kimi Atam kimi kişi sevib əl seçib. Atam kimi kişi sevib əl seçib. Namusuna qurban olum anamın. Namusuna qurban olum anamın. Evlatlar da özü kimi mərd olub. Evlatlar da özü kimi mərd olub. Dostuna dost. Həcərlərdən, nigarlardan doğulub. Həcərlərdən, nigarlardan doğulub. Anasına qurban olum anamın. Laylasına qurban olum anamın. Elə namusuna qurban olum anamın. Thank you.
sağ olun. Sağ ol deyirəm. Amma mən heç vaxtı atanı anadan, ananı atadan ayırmaq istəməmişəm. Çünki ana evdə əziyyət çəkir, övladları böyüdür, min əzabın əziyyətlə. Ata da o qorxulu yollarda, o çətin yollarda bir kəs çörək üçün özün dağa daşa vurur ki, ikisi bir yerdə övladları böyütsünlər, vətənimizə layiq övladlar versinlər. Ona görə mən bir atalar şərəfinə icazə verim ki, muğam kimi deməyim. Şehir kimi deyim, o şərəfətin için var mənim dostum. Buyurun. Deyir, sözü üzə deməyi, arxasına körməyi, halal çörək yeməyi atamızdan öyrənmişik. Yaxşılıq aşmağı, təmiz ad daşmağı, şərəflə yaşamağı atamızdan, babamızdan öyrənmişik. El obaya hörməti, ülvi, saf məhəbbəti, vətənə sədaqəti. Bax, o 44 gün müharibə dövründə bizim şəhidlərimiz oldu, qazilərimiz oldu, ordumuz, millətimiz, ali baş komandanımız, ruhu şad olsun, atamızdan öyrənmişik. Və cənab prezidentimiz gəldi, Ulu Öndərin qarşısına durdu, dedi, ata, vəsiyyəti yerinə getirdim. Kök var, atamızdan, babamızdan öyrənmişik. Dağlar başı dumansa, ürəyimizdə baharsa, bizdə yaxşı nə varsa, atamızdan, babamızdan öyrənmişik. Allah atalar rəhmət eləsin. Dünyası dəyişən analar rəhmət eləsin. Xalqımıza, millətimizə də sağlam ömür versin. Amin. Sağ olun. Çox sağ olun. Sizə çox sağ olun. Biz sizinlə söhbəti həddindən artıq istəyərdik ki, uzun olsun, amma vaxt məhdudiyyəti var. Bəli, vaxt. Və biz məcbur oluruq ki, yavaş-yavaş sağollaşmağa keçək. Ona görə yekunlaşaq və istəyərdim ki, təşəkkür edirəm, Zakir müəllim. Çox sağ olun ki, gəldiniz. Siz sağ olun, dəvətə görə. İcazə özləm mən bir dənə elə bir ki, rahatlaşdım. Mən saat 5-də yuxudan durmuşam. Bayaq da dedim ki, yoldaşdım. Çünki mən məsuliyyətli adamım həyatda. Zakir, 45 il mən bu səhətliyəm. 67 yaşım var. Hələ məyində də harasa gezişməmişəm. Hamı mənə deyir ki, Yusuf sənə nə olub? Deyirəm, qara, söz götürən deyiləm. Kimdən mən balaca insanam, kimdənsə tənə götürəm. Amma saat 5-dən durub bura gəldim, çatdım rahat. Necə lazım, saat 9-da burada oldum, sizə də bir saat qabaq. Bəli, bəli. Hər şey halal olsun ki, doğrudan da sizin verişinizə olan səviyyə. Mən bu günləri xəzətliyə girmişəm. Zakir, hamı məni gülərcə, Yusuf mənim, xoş gəldin. Bax, o xanımlar, o bizim bəylərimiz burada xidmətçi, hamımızın qadasını alın, var olun. Doğrudan da, gəlin bir dənə hamımız Xəzər TV rəhbərliyi başlamaya bir alqışlarımız gəlsin. Mən bunu mübaliğə edeyim. Sağ olun. Hər şey rəhbərdən alsın. Rəhbər yerində olanda işlər də belə gedir. Var olun. Murad müəllim, sağ olun. Var olasınız, çox sağ olun. Biz də öz növbəmizdə həm sizlə, həm tamaşaçılarla sağlaşırıq. İnci qrupu dərin təşəkkürümüzü bildiririk sizə. Qonaqlarımıza təşəkkürümü bildirirəm. Tural, çox sağ ol. Çox sağ ol. Afaq tamaşaçılarımıza təşəkkür edirik bizə baxdığınıza görə. Sabah görüşərsiniz Afaqla. Hə, sağ olun.